Hər kəsə salam. Bu videomuzda sizlərə hər zaman olduğu kimi internetdən pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. Biz bu sayt vasitəsilə həm mining edərək, həm də telefonumuzla oyun oynayaraq müxtəlif gəlirlər əldə edə bilərik. Yəni bu saytdan pul qazanmaq asandır. Həm özü telefonun arxa planında mining eləyir, həm də buradan daha çox pul qazanmaq üçün də oyunlar oynaya bilərsiniz. Yəni saytın daxilində bütün imkanlar var. Və onu da deyim ki, belə saytlardan yatırımsız pul qazanmaq olar. İndi bunu da üsulluca video yerində izah eləyəcəm. Yəni bura yatırım etmədən də pul qazana bilərsiniz. E, Həfsil özüm də video yerində bura bir yatırım eləyəcəm. Yəni öz cibimdən bura bir yatırım elirəm və həmin hesabımı verirəm sizə, istifadə edə bilərsiniz. Təbii ki, hər gün buradan pul çıxarda bilərsiniz. Yəni bu sayt əslində yatırımdır. Yəni belə saytlar yatırımlı olur. Amma məhz bu video ərzində buradan yatırımsız pul qazanmağın da üsulunu göstərəcəm. Və təbii ki, hər zaman olduğu kimi videomun ərzində də bu saytdan pul qazanmağı, pul çartmağı və bütün detallı məlumatları vermiş olacağam sizə. Siz də videonun sonuna qədər izləyərək gəlib bu saytlardan pul qazanmağa başlay bilərsiniz. Elə isə mən saytımıza keçid edim. Saytımızın adı Tron Life-dır. Mən bunun linkini videonun altına verəcəm sizə. Yəni həmin linkdən bura rəladıqsa daxil ola bilərsiniz. Deməli saytımızın görünüşü budur. Biz burada həm mayning elleyərək, həm də oyun oynayaraq pul qazana bilərik. Baxın burdakı oyunlar elə müxtəlif tronlar qazanmaq olar. Yəni bunların hər birini izah edəcəyəm sizə video ərzində. Hələ ki ana səhifəmə giriş edim mən. Baxın burada biz qeydiyyat olan zaman bizə 1000 tron bonus verir. Yəni mən də az öncə bura qeydiyyat oldum, mənə 1000 tron bonus verdi. Təbii ki, bunun hamısını birbaşa çıxartmaq olmaz. Yəni bundan sonra çıxartmaq düşünməyin. Çünki bunun qarşılığı hardasa eləyir. Burada yazdaqmı deyə baxıram. Yox, burada yazmır ki, qarşılığı hardasa belə deyim, nə qədər eləyir? 100 dollar yaxın bir puldur. Yəni burdan 100 dollar da bizə birbaşa verməyə, təbii ki, yəni biraz qəribə olar. Amma belə saytlar çoxdur. Yəni elə hər birində bizə məsələn 700, 800, nə bilsən, 1000 Tron bonus verir. Yəni bunları çaxtmaq üçün yatırmaq lazımdır. Yəni e, məsələn bunlara aid bir neçə nümunə verəcəm sizə. Hə, baxın, burada qarışıq yazıbmış. E, təxminən 98, 96 dollardı. Yəni bunun dəyəri təbii ki, qalxır, düşür, qalxır, düşür. Yəni baxın, burada qrafikası da veriblər. Yəni bunun dəyərini burada baxa bilərsiniz. Məsələn, burada Tronları saxlayın. Məsələn, dəyəri qalxanda çıxarın satın və yaxud dəyəri düşəndə burada saxlayın. Yəni bu Elə, yəni bu saytda baxmaq olar tron dəyərini hal-hazırda. E, hal-hazırda dəyəri nə qədərdir? Buna baxım bir dəqiqə. Deyə. Deyəsən burada səhvdir, çünki artıq ayın 3-ü olur, hələ ki burada ayın 2-sini göstərir. E, yəni 1 gün gecə göstərir məncə. Yəni çox da fikrim yox, onsuz da biz bunun dəyərinə baxmaq üçün hər hansı bir borsalardan baxa bilərik. Baxın, bu saytın məntiqi budur ki, burdakı tronun, yəni burada nə qədərdir bizə minlərlədir. Bunun hər gün 5-6 faizini bizə mining ilə verir. Baxın, burada bir dəyər mining bölməsi var. Bu bölmə də hər gün bizim pulumuzun 5 faizini verir. Deyək ki, 1000-in 5% nə qədərdir? Hardasa eləyir 50 tron. Yəni burada bizə gündəlik 50 tron verməlidir. Yəni mining ilə belə qazanc əldə etmək olar. E, bu özü arxa planda işləyir. Hər 24 saatdan bir buradan manikləri çıxarsınız və salam. Yəni manikləymiş. Burdan hər gün tronları çıxarsınız və salam. Özü arxa planda işləyir. İndi mən qayıdım yenidən ana səhifəmizə. Yəni mining-in məntiqi sadə bir şeydir. Hər gün pulumuzun dəyərinin 5%-ni bizə verir. Deyək ki, burada bizim e, 2000 tronumuz olsa, artıq bizə 2000-in 5%-ni verir. Məsələn 2000-də 5% eləyir 100. Yəni hər gün buradan 100 tron çıxara bilərik. Amma yenə yəni, onu da düşünməyin. Yəni tronları məsələn çıxarsınız birbaşa Trust Wallet-a. Yəni elə düşünməyin. Burdakı tronlar gəlir bunun üstünə. Və bunları da çıxarmaq üçün bura yatırım eləmək lazımdır. Amma mən sizə video yerində bura referanslardan, yəni gələn qazancları yatırımsız çıxartmağı göstərəcəm. Yəni burada referanslar sayəsində də yatırımsız pul qazanmaq olar. Və burada ikinci bir pul qazanmağın üsulu isə oyunlardır. Məsələn, oyunlara gəlin baxaq silə bərabər Bunların hər birini 120 saniyə oynamaq desən, məsələn, burada bunlar səsir, nə bilim 100, 150, 200 və play deyirik, oyunumuza başlayırıq. Hələ ki mən bunu oynamaq istəmirəm. Yəni 2 dəqiqə bunu oynadasan, videona baxdın çox almış olaram. Yəni ona görə oyunlardan pul qazanmaq olar. E, Amma yenə yəni, oyunlardan başqa belə deyim, yəni oyunlar lazım deyil bizə çoxda. Çünki elə həm də ki, burada maynininqlə, yəni 5%-ni bizə verəcə də bizim pulumuzun. Yəni oyunlara oynadıq, məsələn, bunun üstünə gəldi, nə bilim 10, 20, 30. Onsuz da burada 1000 nərsisi var. Yəni oyun bizim nəyimizə lazımdır ki, belə baxanda? Amma yəni, indi burdan əsas qazanç miningdir. İndi gəlin burdan sizinlə bərabər yatırımlı və yaxud yatırmsız da pul çıxarmağı göstərim. E, daha sonra saytda olan digər məlumatlara baxarıq sizinlə bərabər. Deməli burada mən pul çıxarmaq üçün withdraw deyirəm. Baxın withdraw bölməsində mənim gündəlik limitim 0-dır. Yəni mən burdan hələ ki pul çıxarda bilmərəm. Və burada baxın ana səhifədə referanslar var. Mən burada əgər linkimi göndərsəm dostuma və dostum mənim referansımla bura qeydiyyat olsa, baxım bir də yenə ana səhifəyə keçəyəm. Referanslar var. Tim deyirəm. Məsələn, burada mənim referanslarım görünməlidir. Amma mənim burada referansım yoxdur hal hazırda, yəni 0-dır. Burada referanslara yatırım eləsəm, mən onların sayəsində pul qazana bilərəm. Deyək ki, mən bura normalda yatırım eləyib tron çıxadıramsa, referanslara yatırım sayəsində mənə bir limit verir və mən həmin limiti çıxarda bilərəm burdan. Yəni burada əgər özünüz yatırım eləmək istəmirsinizsə, referanslarınız bura yatırım eləməlidir. Yəni bu saytda olan referanslarınız bura nə qədər yatırım eləsələr sizin xeyrinizədir. Məsələn, burada baxın, activity deyirəm. Məsələn, burada da bizə referanslar haqqında və yaxud bura yatırım haqqında bir neçə məlumatlar verir. Yəni bunlar belə çox da lazım deyil. Yəni burada bizim əsas hədəfimiz referanslardır və buradan əgər referans da olmasa belə, hə özümüz də yatırım elib pul çıxarda bilərik. Burdakı limitə çatdırmaq üçün bura mən yatırım eləməliyəm. Məsələn, nə bilim 20 tron, 30 tron, 40 tron belə bir yatırım eləməliyəm bura. İndi məgəlin istinə bərabər yatırım eləyim və buradan gündəlik pul çıxartmağa başlayım. Dəyiyim ki, bu sayta yatırım elədiyim hesabı aranızdan birinə verəcəm. Yəni aranızda bir nəfər mənə Telegram-da yazsın. Yəni kim birinci yazsa hesabı da verərəm ona. Hər gün buradan tron çıxardar. Məsələn mən burada copy link deyirəm. Yəni bura gətirməyim üçün beləməlisiniz də. İndi gəlirəm mən transfer olmaq. Transfer Trasvolat daxilində gəldim. Yenidən bu sayta e, hardasa bir 20 turan gətirməliyəm. Tron seçdim burada. Bu adres kopyalayıram bura yapışdırıram. Və salam. Və burada da yazıram 20. Və burada transferim göndərilir. Və bunu deyirəm doğrula. Və salam. Mənim pullarım göndərildi. Baxın burada təxminən 1 dəqiqəyə göndərilmiş olmalıdır. Yəni o saytlardan pul çıxarmaq üçün gətirim lazımdır. E, əslində bundan da yaxşı saytlar var. Yəni əgər yatırım eləmək istəyirsinizsə mənə yazın. Yəni mən deyibsiz hansı sayt heçə mənə lazımdır, hansına yox. Yəni bunun kimi saytlar çoxdur. Mənim pullarım göndərildi. İndi mən gəlirəm yenidən saytıma. Baxın, burada mənim pullarım bura gələn zaman harda-sa olmalıdı 1020 tronum. Hələ ki mindir. Yəni pullarım gəlməyibdi. Pullarım gələn zaman buradan sizinlə bərabər pul çıxaracağam. Baxın, bura yenidən gəlirəm. Hələ ki limitim 0. Yəni pullarım gəlməyibdi. İndi gəlim mən ana səhifəmə. Baxın burada dedim kimi referanslar sayəsində pul qazanmaq olar. Yəni əgər bura özünüz yatırmaq istəmirsinizsə, bura referanslar çağırın. Yəni hər bir referans sizə müqabil bonuslar verir. Və əgər onlar bura yatırım eləsələr, yəni onların pulunu çıxarda bilərsiz burada. İndi mən gəlirəm burada aşağı. Baxın bu saytda aktiv olan insanların sayı və yaxud burada günlük həcmi, yəni hər biri burada yazılıbdır. Yəni bütün məlumatlar var. Yəni bunlara baxa bilərsiniz. E, və yaxud burada bizim baxın şərh şey deyirəm. Bu linki məsələn göndərdim dostuma. Mənim referans linkim budur. Yəni hər birizdə bu fərqlidir. Baxın burada bir kod var. Hər birinizdə bu kod fərqlidir. Bunu göndərirsiniz dostunuza və dostunuz bura giriş edən zaman sizə müxtəlif bonuslar verir. Yəni referans söhbəti budur. Daha sonra burada invest var. Yəni bizim özümüz də bura yatırım eləyə bilərik. Məsələn bura baxın, nə bilim 2% verir, 4% verir, 5% verir. Yəni bunların hər birinə baxa bilərsiniz ki, burda. Daha sonra burada baxın, bizim profilimiz var. Profildə də yəni hesabımıza aid olan bilgiler görünməlidir. Məsələn bir dəqiqə giriş hasın profilə göstərəm sizə. Məsələn buranın dilini dəyişə bilərək və ya tərəfsizə bir, e, bilə deyək, adminlə əlaqə saxlaya bilərik. Hesabımız açılmır deyəsən. Yəni saytda nəsə problem var yəqin ki. Yəni bu kimi saytlar çoxdur, belə deyim. Yəni bunlardan daha yaxşı olan, dedim ki, mənə yazarsınız, deyirəm sizə, yəni hansına yatırım eləyə bilərsiniz. Təbii ki, yəni, bu yatırım tövsiyəsi deyil, amma yəni əgər yatırım eləmək istəyirsinizsə mənə yazarsınız, deyirəm, yəni hansı sayta yatırım eləyəyim. Baxın, mənim pullarım bura gəldi. Pullarım burada görünür. Yəni 1021 oldu hardasa. E, təxminən 20 tura yatırım eləmişdik, hardasa yəqin ki 1 turunda bonus verdi. Baxın, burada gəlirəm mən pul çıxarmaq istəyirəm indi. Və burada gəlirəm withdraw deyirəm. İvitr abuna klik elədim. Daha sonra məni yönləndirir burdakı e, pul çıxarma səhifəsinə. Baxın, mən indi burdan gündəlik 1 tron çıxarda bilərəm. Yəni hesabı verdiyimdən sonra burdan gündəlik 1 tron çıxartmalımdır. Baxın, burada olan məlumat budur. İvitrav adresə gəlirəm, transferolda olan coin adresimi kopyalayıram. Kopyala dedim və gəldim yenidən saytımıza. Burada bunu yapışdırıram. Və salam. Və ikinci bölməyə isə burada nə qədər pul çıxartmaq istəyirəm, bunu yazmalıyəm. Məsələn, mənim gündəlik limitim 1 idi. Ona görə bura yazdım 1. Daha sonrakı bölməyə isə mənim şifrəm, yəni qoruma şifrəsi. İndi gəlin bu saytda olan şifrəmi mən yazım sizinlə bərabər. Və submit deyirəm. Mənim pullarım göndər. Baxın, deyir success. Və hesabdan pullar çıxdı, hesabı da yeniləyirəm. Yəni sizinlə bərabər pulları çıxartdıq burdan. İndi mən yenidən saytımıza gəlim, transfer edim. Transferata bir dəqiqə daxıldım. Baxın, səhifəmi yeniləyirəm. Hələ ki pul gəlməyib. Təxminən 1 dəqiqə, 2 dəqiqə gəlməşəcək yəqin ki bəki də üstə gəlibdi, burada görünmür. Yəni həmişə kimi trastvallatın bu özəlliyi də olmuyor. Yəni birdən pullar gəlir, amma burada belə görsənmir. Əb e, yox, yəni saytıma yenə daxil olum. Birdən gəl baxar, yəni pullar gəlibdi, yoxsa yox. Yəni mən bu cür saytlardan 3 ay yaxın da hər gün ödəni alıram. Yəni ödəməsinə eləyirlər, yəni bundan narahat olmuyor. Əgər heç ödəmə eləməsəydilər, mən bunu paylaşmazdım. Əlavə e, üzr istəyirəm, biraz xəstəyəm deyə. Yəni tam çox fikrimi ifadə edə bilmirəm. Yəni amma yəni başa düşərsiniz yəqin ki, Evə, belə-belə bir şey deyim. Məsələn, gəlib deyirsiz ki, sənin buradan xeyrin nədir? Məsələn, nə bilmə, 20 tron, 30 ton yatırmaq istəyirsən və həmin hesab versən insanlara. Yəni mənim nə xeyrim olmalı idi ki buradan? Yəni özümün adına belə saytdan tronumu qazanıram. Məsələn, mən burada mənim 3000-ə yaxın coinim var idi. Yəni tron coin-i. Hamsını göndərdim. Belə deyim, yəni həm satdım, həm göndərdim başqa insanlara, həm dostuma, tanışıma göndərdim. Yəni tron onus da mənə hər gün gəlir. Yəni onu mən belə saytlar yatırmı, ən azından sizə bir xeyir vermək istəyirəm. Yəni həm də belə deyim, mən bunları göstərən zaman elə insanlar var ki, yəni deyirlər ki, mənə nə bilim 10 tron ver, 15 tron ver, belə sayta yatırım edim. Elə ona görə belə videoları paylaşıram ki, yəni bu saytlara pul yatırmaq imkanı olmayan insanlar e, belə videolardan faydalanasınlar. Məsələn, burdakı hesabdan hər gün 1 tron çıxarsınlar. Yəni də düzdür, yəni bəlkə də az puldu sizin üçün, amma yəni məsələn, mən bunu belə tanıdardım. Elə yəni, yəni burdan deyərəm ki, pul çalmaq üçün yatırım lazımdır və ya burdakı kimi bölmələrin hər birini göstərərdim. Və deyərdim ki, yəni hə, istifadə eləyin. Amma mən əsasən deyirəm ki, sizə bir faydam dəysin. Məsələn, bura yatırım eləyim, hesab verirəm sizə. Yəni 20 milyonun 30 ton yatırım eləyirəm, hər gün hesab verəm sizə. Yenidən baxım Trustvault-a mən. Baxım yəni pullar gəldimi, yoxsa yox? Edirsən pullar gəlibdi. Yəni üstə mənim pullarımızdan gəlibdi. Amma burada görsənmir. Yəni burada belə yazmayıbdı. Trustvault-un birdən bu özəlliyi tut, yəni birdən belə belə ağlı gedir. E, burada ödənmənin gəldiyini sübut görsənmir. Amma elə yox, yəni, çox da fikir vermə buna. Yəni Lat mənə yadan sabahlarım Telegramda verin. Bunun sübutunu göndərməyin problem deyil. E, məndə sayt haqqında hər bir məlumat hər kəsə aydın oldu. E, əgər nəsə bu suallar yaranarsa yenidən e videomuzun rəy bölməsinə yazın və ya bizim Telegram qrupumuza qoşulun, orada belə belə suallarınızı. E, hər birinizə məmniyyətlə cavab verməyə çalışaram.